Ready? Malkemeler gitti. Akrabat gelenler geldi kabala, malkemelerden arkada. Arkadan arkada başlıyor. Gitti akrabatlar. Gemiler havada. Serbest mantarı. Bir daha ona bir tane bu hali. Bir ona bir daha. Üç değil mi? Bir Thank you.
Alıştırıyorum. Böyle yapıyorum. Hadi gel oğlum. Doğru mu? Ya abi doğru. Böyle bazılar kamp geçti arkaya. Tamam. Tak çektim şu anda değil mi? Şurada ne olur? Şurada ne tamam, şurada değil. Oturdusun kalan çıkıyor. Çok sağ açıda orada oturduk, ses açıp durar. Gitti böyle. Mahkeme geldi. Tamam. Kan gelir üç bayağı. Çaktımdan bir gelir.
Bir daha bağırın, bir daha bakar. Zaten burası bu aşağı yürüyün. Bir daha bakalım. Temiz kan kireç bırak sokular şimdi. Bunlar hepsi bizim bombardırlar. Bu da Respublika'yı kan attı. Mən belə izmana bağladım o. Sumazandıran falan yu dost demişsən, get istəsən bir daha yaparsan. Deməli 3 dənə şey mühimdir. İnsan üçün həyatda hələ xüsusi cavanlar üçün, gənclər üçün. Birinci elmdir. Elm bilik oxumaq. İkinci təqvadır. İmandır. Üçüncü də idmandır. Yəni ki elm vacibdir, iman, təqva, Allah'a tanımaq vacibdir, idman da bunun kimi vacibdir. Yəni, həqiqətən idmanı mələnciyinə bilmək, pəhləvan olmaq, idmançı olmaq, güləşçi olmaq, hər hansı bir növündə idmanın qəhrəman olmaq insan üçün şərəfdir. Düşməndir, həm düşmən qabağında insan qadiyana bilir, həm vətənini müdafiə edir, həm xalqını müdafiə, həm haqqı müdafiə edir. Sərbəst onun artıq sağlamlığı olur, qəhrəmanlığı olur. Üç dənə şəxs ölmür, yaşayır. Alimlər, görürsünüz ki, alimlərin
nə qədər daha halimdə heykəllərini qorurlar. Məhəmməd Füzuli, Nizami Gəncəvi. Ne üçün? Çünki ola alimdir, ola öldürlər. Bir də ki, ölmür imanla qalırlar, təqvala qalırlar. Peygamberlər, bir də mücahidlər, qəhrəmanlar ölmür. Qəhrəmanlar üçün də, məsələn, Mübariz İbrahimov, Allah rəhmət eləsin, şəhid olmuş. Qəhrəmanlar, Hüseyin Zadə qəhrəmanlarımız ölmürlər. Onların heykəlləri, xatirələri, əmir yaşayırlar. Bu nöqtəyə nəzərdən, əsil idmançı da, əsil idmançı, əsil pəhləvanda üç nəşri olmalıdır. Ağıl, birinci iman, inamı özvə görə inanasan, qoxmayasan, özvə görə inanasan ki, mən öyrənəcəyəm, mən qalib gəlməliyəm, özün özünü görək, hazırlayasan. Birincidir ki, insan imanı olsun. İkinci, ağlı olsun. Yəni, fənd atanda ağılla hərəkət eləsin ki, rəqibini, güləşdiyi adamı şikəstələməsin, əzməsin. Bu da insandır, insan ziyan vurmasın buna. Görmüşsün Məhəmməd Əli, boksiyor Məhəmməd Əli göstərilir televizyədə. Görsən, o döyüşlərdə o elə bir hala gəlir, çıxır ki, məsələn, elə vurur rəqibini ki, rəqibi yıxılır, ikinci dəfədə durmaq istəyir, yəni onun imkanı var ki, vursun onu. Gör ki, vursa şikəst olacaq, qoyur ki, vursa, yəni ki, əzincək, artıq o məlum olur da. İxtiyarı var vurmaq, ancaq vurmur. Nə, istəmir onu, yorsun, istəmir onu, əssün, istəmir. Hələ qalib olur, ancaq vursaydı, elə vurmuşdur. Ancaq istəmir. Yəni, gör, heç vaxt güləşdir, idmandır, pəhləvanlıqdır. İdmançı olmaq ən birinci, ya heç vaxt öz rəqibini, güləşdiyin yoldaşını əzməyəsən, şikəst edəməyəsən. Fəndlə qalib gəlmə, güclə fəndlə qalib gəlmə. Yəni, birinci iman, inanma, ikinci ağıl fikirləşmək, üçüncü də cəsarət. Qoxulmaz olasın, cəsarət olasın. Qoxuların hamısını şəhətlər. Qoxmayasın. Yəni, insan öyə Allahdan olursun, pis işləri olursun, Allahı tanırsın. Bütün idmançılarımız, məşhur idmançılarımız olur. Meşid Yusufov, Sağ Süleyman, Meşid Əbdüləli, Altaylı, Pəhrəman olur. Allah hamısı olur. Görək Allaha inanırsan, Allahçı olursan. Meydana girəndə həmişə, mənim dostum var, Mazandaran Pələk, İmam Əli Həbibi, Cahan Pəhrəman, kim olsa da var onun Mazandaran. İndi 85 yaşı var. O, onlar, məsələn, pəhləvanlar güləşə girəndə, yəni öz rəqibi ilə başlayəndə Bismillahla başlayır. Bismillah deyir, əlini qoyur belə, Bismillah. Sonra rəqibi ilə güləşəcək, əl vər, o ilə görüşür. Sonra güləşirlər. Birdən qalib də gəlsə rəqibinə, qalib gələn kimi qucaqlayır, onu öpür, mehriban. Burada bir, bu idmandır da, yəni burada bir mehribançılıq, bir insanlıq, özəm qucaqlayır, onu öpür. Bunlar insanlıq. Bilirsiniz, müjdə olmaq, Həzrət Əlinin kəlamı var deyək, Əşcə Əlnas, mən qələbə həvə. İnsanların ən şücaətlisi, ən güclüsü öz nəfsinə qalib gələndir. Həzrətən də huzurdur. İnsan görə öz nəfsinə qalib gəlsin ki, ucalsın. Bu nöqtəyə nəzərdən həm mərhəmətli olmaq, həm insaflı olmaq, həm Allahı tanımaq, həm də insanın, bunlar hamısının insanın qalib olmayına, nümunəvi insan olmayına şərtdir. Həzrət Əli də, İmam Həsən, İmam Hüseyn, onlar da məsələn güləşirlər, güləş. Hətta Peyğəmbər Əsələm gələrdi, İmam Həsən ilə İmam Hüseyn balacaq idilə, kisi idilə, sözüm qaldırız da. Peyğəmbər onlara deyər, güləş, bunlara güləşmək öyrədərdi. Ya İmam Əli Əsələm gələrdi, bəzi pəhləvanlarla güləşərdi. Yəni, həqiqətən də güləşdir, idman özü, idman özü bir müqəddəs peşədir, şəhətlərini də saydı. Yəni, mən çox şad oldum, Noruz bayramımız mübarək. Çox sağ olun. Əziz günlərdir. Görürəm ki, Məhməd bizim qovumuzdur. Yəni, görürəm ki, müəllimimiz, üstadımız, çox gözəl sözü ilə məşğul olur. Baxıram YouTube-da, çox həvəsləndim özüm də. Həvəsləndim, dedim ona ki, biz gəlin bir uşaqlarla, uşaqlarla bir görüşün. Allah hamdını saxlasın, müvəqqə olsun. Çox sağ olun. Şəkil çəkdirək ularla. Sən özün bilirsən, heç ədək. Taxsınlar medallarını. Haa, hamısın. Öz medallarımızı. Mən də medallarım. Diplom ehtiyac yoxdur, lazım olar. Əsas medallarım.
Bir de yaparlarca da ne yapacak? Her şey var, o da hazır bakın. Pahtarımızı körüklüyoruz. Hadi. Kilometre doldu. Bu don, bu ne don adı? Merkezinde. Tarlan Hasanov'un o kurduğu cemiyette. Onun için olduğunda. Orada biz daha yaxşı nəticə əldə elədik. Həmin bu əli Bakı Respublika çempionunu finalda yetirdi. Bakı Respublika 8-də kateqoriyasında Bakı Respublika çempionunu finalda məğlub oldu. İndi uşaqlar. Böyülər oturur yerdə, baba belə bir biz bir üstə. Medallı gəlmiş qabağa, kesmə girər. Medallılar oturur. Bəli. Hayli idi, elə idi. Rahat çıxdı. Kesin medallı. Şəhər hamısı yerləşir. Ben sana telefonu yaptım çekiyorum. Hadi gelsinler uşaklar. Şimdi uşaklar. Siz de gelin. Şimdi süt. La abalda su tutun belki. Balacı var. Balacı var. Balacı var. Tüler duracak. Tamam. Balacı yiyecek. Ya süsü durun. Gelin. Şimdi balacılar. Gelin kabaka balacılar. Balacılar mı size balacılar? Ortağım ne balacı? Ortada yine bir büyük bak öyle. İkiniz de büyük. Biraz dala gel. Ya ben aslında diyorsun, makina orada mazandıran falan işte şimdi götürse şeyi göstersen, şimdi bu şekilde de mazandıran falan. Dağlı kabalda iri çekimler bir tane. Hadi bir şey. Sunma ben böyle çekimler var da bir şey. Buyur buyur. Sen kalkamıyorsun, diyanlar. Diyanlar öz yerinde. O senin içindir diye. Afiyet olsun. Bir de gelsen biraz, böyle tutsunlar yakışık kabağında yananlardan. Biri belə, biri belə. Bunu da. Bir de bakın görüntü düşür böyle şu anda. Yanakta bir yanan. Bu şey var ya, bakla dolanır mı? Bu kadar. Tam bu şey. Bu kadar. Şekiller. Şu şekiller. Şu. Əkslərimizdir, pəhləvanla şəkillərimiz. Müəyyənə şəkildir dolu. Burada cürbəli şəkillərimiz var indi. Sonra burada farsçıl yazılır. Onun dediyi sözlər filan. Bu şəkilləri uşaqlar artıq olsa paylarsın. Həvəskar uşaqlara verərsən. Bu da mənim yazdığım kitabdır onun haqqında. Özü də burada bizim pəhləvanların da əksləri var. Bizimkilər. Altı aylıq.
Sarı Süleyman, Reşit Yusuf o. Sarı Süleyman. Sarı Süleyman deyip bu. Bu ya atlar bir yazılı var. Bomba arasında ben... Ha. Bu Reşit Yusuf oldu. Bu Seyidi, nedir? Muhtar Paşa. Muhtar İbrahimov. Sonra Türk pehlivanı, Yaşar Doğu. Neyse daha burada hem Türk, Azerbaycan, hem de hem de Hamsa bu. Hamsa Eksoğlu, hakkında bir məlumatlarıydı. Bu tavırı sana bakıştır deyik. Çok sağ olun. Sonra. Ve burada sizler var. Deməli, Mühəmməd Əli haqqında mən meclis verdim. O disk, Beşik Əli Məkəsində. Sonra burada Müsəlman idmançında haqqılar hər yerdən var burada. Dünya üzrə olan bütün çempionlar. Sonra burada, deməli, bu, o pələnglə görüşdüyümdür burada, bura, o diskidir. Bu kinosudur. Qazandıran pələng kinosudur. Ancaq fars dilindir. Bu da ki, xütbələrdir meçiddə oxadılmış. Yəni bunlar, sonra var burada, bir daha şey deyir, nədir? Nümçə deyir, Əli yazılır, Vərəs oğlu, Əli burada dur. Burada da. Ha, Əli anı, sən sən, gəl, bu sənə var. Burada İmam Əli adı yazılır. Ələm bu sənə. Adı Əli olmayı belə deyir. Ştadı sənə, gedirlər. Sonra şey deyirsən, bunları, bunları hamısını qalır, verərsən. Burada özüm verərsən orada. Şimdi ben ne verirsem, verirsem. Bak, bütün bunlar süz götürmüşüm. Çok sağ olun. Bak ki uşağına ait ne varsa, verirsem. Böğünlere ait ne varsa. Mesela, ben de uşağına şey verebilmem, ne deyim? Hani bir sipariye veren bunlar, herisine bir tane. O zaman burada kitaplar var. Ben de bunlar hamısı Ali diyor. Ha, bak burada medallar var, Ali yazılır üstünde. Medallar var. Burada diskler var. Yaxşı idman diskler. Koy özüm payı. Buyur, buyur. Bu mutfilm ya, mutfilm. Ancak idmana ait. Sonra imamlara ait. Bak. Şunu da ne yazdı? Hakka doğru. Bu son maraqlı şeyler. Buna bakacaksınız. Bu seccadıdır, namaz seccadısıdır. Namaz olur, möhürüz adı, kınayısı tibbesiz olur. Hediyyədir. Sonra? Bunu da... Bu da bizim zalimizin rüşəsindən ələdir. Haa, deyə yuxarıdan olur. Haa, haa, qəşəyib. Qəşəyib. Bunu tutdan çəksin, şey, yaxşı bir şey isə. İmam Əlinin nişanısıdır. Zülfü vardır, Əli, çək. Sən, sən. Necə düşür? Şu kuşmuş karanlığa düşmüş. Siz takdim Aliyev. Düşün bizim bu. Emir Aliyev Respublikada 3'e çıkıyor. Respublika seviyede. Yani bizde de o da hacı böyle bir şeydi. Bu her çekide 80, 90, 70 böyle uşaqlar var Respublika seviyesinde. O böyük ki, o olimpik idmanı oydu, yəni orada məsəl üçün 5-ə çıxandı, uşaqlar sevinir ki, 5-ə çıxmış. Məsəl üçün 3-ə çıxıb bu, bu Türkiyədə beynəlxalq turnir 3-ə çıxıb, Kərimə Urami, Əli bütün o turnirlər qalibiyyətidir, Emil Braziski Gürcüstanda Respublika çempionu, sonra keçdi bu yana. Bu Gürcüstanda beynəlxalq turnirdə Quliyev ilkin 2-yə çıxıb,
Maşallah. Resmi Bakı çempionatında 3-ə çıxıb. Dağıyev Nihat, Tağzadə Nihat, Dərbənd şəhərində, Dağıstanda 1-ə çıxdı beynəlxalq turnirdə. Özü Çeçənlə çıxmışdı. Çeçənin özünü elə çempion. Dərbənddə bütün dostlarımız da var. Mən tez-tez gəlib gələrəm Dərbənddə. Sonra bu il 60 çəkidə 2003-2004-cü illər arasında Bakıda da 2-yə çıxdı. İsmailov Paşa. Respublikada da 2-yə çıxdı bu uşaq. Bu bizim balaca bombardımızdır. Bunun getdiyi, hələ ki Bakı respublikaları yoxdur. Bunun getdiyi yerlər hamısı birinci yerlə nəticələr. Hələ ki, maşallah, qurban Allah, Allahın köməyinə qabağına çıxan yox. İnşallah yaxşı olacaq. Burada. Burada bizdə ikinci bombardımız da budur. Aslan Hüseyin. Bunlar ikisi eyni səviyyədə yerləşir. 2007-2008-ci illərdir. Yəni, hələ ki, bunlar məğlubiyyət görmürlər. Sumqayıb, Bakı, Masallı, hansı yarışlara girdilər, respublika səviyyəli turnirlər çempionatı, yəni orada qaldırlar deyil. Bir də bizim o axırıncı çempionatda 3-ə çıxdı. Bunlar hələ il yarım, bir il, bax belə məsələdir, hələ bunların gələcəyi qabaqdır. Bu da Bakı çempionatında 69 nəfərin içində 3-ə çıxdı. Allah bu uşaqdır. Qalanlar da ki, bunlar hamısı Allah qəbul etsin. Çox sağ olun həcim. Bizə minnətdarız gəldiniz, bizi yadınızdınız. Bəli, xeyir duamız bizim başımız altında. Yuxarıda Allah, yerdə ağsaqqallar bəli. Həmişə bizim bütün qulluğumuza hazır. Nə vaxt gəldik, əziz fəxrli qonaq. Siz də nə lazım olsa əlinizdən gəlin. Çox sağ olun, minnətdarız. Allah hazır. Təşəkkür edirəm, Allah sağ olun. Gəlirik. Müvəffəq olsun, Allah şəhəriniz olsun, Allah razı olsun, bir dəfə də tətildən sonra hamısı bir yerdir, ümumi nadırlardır, 35 burada, ümumi bir 45 nəfər. Maşallah, bir dəfə bunların gür vaxtında bir dəri gəlsən bura. Başlayalım, bir dəni həci ilə bizim çəkimizi. Ha, çək, sən yaxşı-yaxşı çək. Əfəmizdir, yaxşı oldu. Çox sağ olun, var olun. Gəlsən, çox sağ olun, zəhmətimizi çəkdin. Həm çəkiliş edirsə, həm sözünüzü sənə başınıza götürmüşsən bizi. Allah sənin canını sağ olsun. Kim burada bir ne zəhmət çəkdi, Allah köməyə olsun. Bir dənə gələcək ikilə daha, gür vaxtında uşaqlar. O şeyləri çəkdin, Fəxri Fərmanlar şəkilləri. O da həmin uşaqlar, yarışdakı görüntülər o dediyim gibi, Facebook-da şəkilləri. Azərbaycan bayrağımızdan çəkin, oy qulaqdır. O icra hakimiyyəti tərəfindən Fərmanın tərəfindən. Burada baş idarə, İqman və baş idarə. Xəzər Rəyim Kəndlər İmara İdarəsi tərəfindən. Xəzər Rəyim Kəndlər İmara İdarəsi tərəfindən. Xəzər Rəyim Kəndlər İmara İdarəsi Cüdo ne sağlayın? Cüdo, hələ cüdo. Hələ cüdo sağlayın. İndi əcib belə bir şey istəyirəm. Bunu bir zonaya aid bir at, elə bir nəsəsin. Zona da orada. Çünki bizi bütün respublikada bu cür artıq maşallah beynəlxalq müqyasdə gəlirlər də bu zonda, bu zonda. Yaxşıdır. Eşidirlər ki, bu zonda, bu zonda. Mənim orada Mamed bu zonadır. Mamed bir neçə bu zona ilə əlaqələndirir, bir neçə istəyirəm tapam. Yaxşıdır. Bu da elə bu zəmzalı qalır, bu zəmzalı. İnşallah.